Salam, hər vaxtınız xeyir olsun, dəyərli kanal izləyicilərimiz. 5 otaq ipotekaya yararlı, tam qoşadaş, mərtəbə arası manalik beton olan, sənədi, torpağın çıxarışının əlavə, evimizin kupçası da olan, həyətinə rahatlıqla 2 maşın daxil ola biləcək bir həyət evimizin təqdimatını edirəm, dəyərli izləyicilərimiz. Bax, gördüyünüz kimi, xarici görünüşü bu formadadır. 5 otaqdan ibarətdir, aşağı mərtəbədə yataq otağı da var, dəyərli izləyicilərimiz. Bütün dolu əşyaları ilə birlikdə satılır dəyərli izləyicilərimiz. Sadəcə 2 elektronika çıxarılacaq. Onu da qiymət çərçivəsində danışmaq olar. Birbaşa 525 nömrəli avtobus dayanacağına yaxın olan evimiz, dəyərli izləyicilərimiz, Abşeron rayon Masazı qəsəbəsində yerləşir. Qoşu Araz marketlərin arxa tərəfi. Bilirsiniz ki, burada torpağın sotu minimum 20.000 manatla təklif olunur. 2 sot torpaq sahəsində tikilib və evimizin digər evlərdən üstün cəhəti, bax belə gözəl, hündür zirzəmisi olmağıdır dəyərli izləyicilərimiz. Gördüyünüz kimi adam boyu hündürlüyü var. Və həyətin tamet daşları da döşənilir. Həyətin də ehtiyat su bakına kimi qoyulubdur dəyərli izləyicilərimiz. Kommunallar qaz, su, işıq mərkəzləşdirilmiş kanalizasiya sistemidir. İstidilmə kombi sistemi, bax gördüyünüz kimi çəkilib, tam hazır. Evdə hal-hazırda yaşayış var dəyərli izləyicilərimiz. Yeni, belə deyim, 2 nömrəli məktəbə yaxın bir ərazidə yerləşir. Otaqların hər birisinin bölgüsü dəhliz vasitəsilə bölünür və görürsünüzsə, tavanda gizli işıqlardan və spotlardan istifadə olunur. Pləkən digər rənglərdən fərqlənir, ağ rəng yığılıb divar çağızlarına uyğun olaraq. Pləkənimizin altında qladovkasıdır, artıq əşyalarınızı yığa bilməniz üçün və gördüyünüz kimi üzbəz isə qonaq otağı. Qapımız da qoşa qapıdan istifadə olunubdur və belə bir gözəl, geniş, işıqlı bir qonaq otağımız var. Bax, qonaq otağında da gizli işıqlar və spotlardan istifadə olunub dəyərli izləyicilərimiz. Keçək. Birinci mərtəbədə yerləşən yataq otağını göstərim. Baxın, bu formada yataq otağı var. Çox gözəl dizaynla təmir edilibdir. Baxın, bu formada təmir olunub. Şəxsi təmirdir dəyərli izləyicilərimiz. Döşəməsi laminatdır. Baxın, bu formada gözəl qonaq otağı var. Dəyərli izləyicilərimiz, evimiz çox-çox münasib bir qiymətlə təklif olunur. Bax, gördüyünüz əşyaların hər birisi içərisində qalmaq şərti ilə 125.000 manatla təklif olunur. Real alıcılarımızla təbii ki, qiymətdə razılaşmaq olacaq. Mətbəximiz genişdir, gördüyünüz kimi. Bax, mebeldə, membran mebellə yığılıbdır. Pəncərəsinin qarşısı açıqdır. İstidilmə üçün bütün otaqlara kombisi, radiatoru çəkilib hazırdır. Bu formada geniş bir mətbəxi var və oturub durmaq üçün də stol-stul da yığılıb tam hazır. Dəyərli izləyicilərimiz, burdan sadəcə paltar yuyandır. Bunu əlavə qiymət çərçivəsində danışılacaq. Bir də televizor, qonaq otağındakı televizor. Birinci mərtəbədə yerləşən sanitar qovşağımız, onu da qeyd edim ki, hər iki mərtəbədə sanitar qovşaq var. Gördüyünüz kimi tam təchizatdır, aksesuarlar hər birisi quraşdırılıb, tavanı asma tavanla yığılıbdır. Şəxsi bir təmirdir, ucuz materiallardan istifadə olunmayıbdır və qalxaq evimizin ikinci mərtəbəsinə. İkinci mərtəbədə isə 3 yataq otağı, yenə bir sanitar qovşaq. Onu da xatırladım ki, mərtəbə arası bütövlüklə monolit betondur. Dəyərli izləyicilərimiz, belə bir gözəl ağ rənglə pləkənlərdən istifadə olunur. İkinci mərtəbəyə qalxdıqda sağ tərəfdə otaqlarımızdır, sol tərəfdə isə eyvana çıxış. Ətrafı göstərirəm, ətraf hər birisi tam yaşayışdır, yəni burada boş torpaq bu dəqiqə tapılmır. İkinci mərtəbənin tavanında da gördüyünüz kimi gizli işıqlardan istifadə olunub. Keçək otaqlarımızla sizi tanış edim. Belə bir gözəl, geniş, işıqlı otaqlarımız var və fikir verirsinizsə, hər bir otağının pəncərəsi gün görən pəncərələrdir. Yəni, bu evdə işıq yandırmağa belə ehtiyac yoxdur, çünki günəş işığı rahatlıqla otaqlarımızı işıqlandırır dəyərli izləyicilərimiz. Keçək digər yataq otağımıza. Bax, bu gördüyünüz mebellərin hər birisi dəyərli izləyicilərimiz qalacaq. Bu formada yataq otağı və sonda olaraq digər yataq otağımız, sonuncu yataq otağımız.
Bu yataq otağında da tavanında gördüyünüz kimi eyniyle spotlar və gizli işıqlardan istifadə olunur. Dəyərli izləyicilərimiz, qiymət 125 min manatla təklif olunur. Bugünkü gün satış bazarında ən ucuz 5 otaqlı evdir, dəyərli izləyicilərimiz. Bütün dolu əşyaları ilə mərkəzi yola yaxın, qapısına kimi asfalt küçə gələn 5 otaq, mərtəbə arası monolit beton, qoşa daş, sənəd kupça, bir daha vurğulayıram, torpağın çıxarışından əlavə evin də kupçası var ki, evimiz ipotekaya tam yararlıdır. Ətraflı məlumat üçün evimizə gəlib baxış keçirtməyiniz üçün aşağıda qeyd olunan 070 330 90 nömrəmizlə əlaqə saxlaya bilərsiniz. İzlədiyiniz üçün hər birinizə təşəkkürlər.